Salam aleyküm hanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Xoş gördük sizləri. Xanımlar, sübh namazından sonra yatmadım. Əsgər balam üçün limonlu keks bişirirəm. Namazdan sonra balam yatdı. Böyük oğlanlarıma yemək verdim. Yedilər, içdilər, onları işə yola saldım. Özüm də balam üçün keks bişirirəm. Limonlu keks. Hər zamanki kimi 4 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 böyük stəkan şəkər tozu, 1 armud stəkan bitki yağı, qabartma tozu, vanil, zövqə görə sarı kök, sonra yarı limonun suyunu sıxacam qarışımın üzərinə, qabığını da rəndədən kəsirəcəm. Unu da xanımlar gözə yarı edəcəm. Bir stəkan yarım, iki stəkan un gedir. Əgər süd varsa, süd yoxdursa, xama qatıq əlavə edə bilərsiniz. Mən xama əlavə etdim. Əgər yoxdursa, heç biri, yəni əlavə etməyə də bilərsiniz. O zaman stəkan yarım un gedir. Ancaq yağ, xama və yaxud süd əlavə etdiyimiz zaman hardasa iki stəkan un gedir. Mən indi tələsdiyim üçün elə gözə yarı edirəm, yəni xəmirin qıvamından, qatılığından, duruluğundan bilirəm də. Bişirim, əgər vaxtım qalsa ruletdə bişirəcəm balam üçün. Bişirim, sonra uşağımı oyadacam, səhər yeməyi verim balama. Sasika kalbasa qızardacam. Uşağım xoşlayır sasika kalbasa qızardıb üzərinə yumurtanı çırpıcı vasitəsilə çırpıb sonra belə üzərinə tökəndə. Yedikdən sonra xanımlar, uşağım yemək yedikdən sonra birlikdə evdən çıxacağıq. Atasının məzarına gedəcəyik. Atasının məzarını ziyarət etmək istəyir. Ondan sonra balam gedəcək hərbi komissarlığa. Səhv etmirəmsə, uçota düşməlidir də, yəni gəldiyini bildirməlidir. Mən də oradan gedəcəm alış-verişə. Yəni, evə lazım olan alınmalı şeylər var. Ola bilsin ki, Maşdağa Mola getdim. Ola bilsin ki, Bakı Story-ə getdim. Əgər getsəm, oradan yəni, çəkib sizinlə də paylaşaram. Xoşuma gələn şeylər olsa alaram. Xoşuma gələn deyəndə ki, əlbəttə ki, ola bilməz ki, xoşuma gələn bir şey olmasın. Sadəcə, yəni mənim gücüm çatan, imkanım, yəni müqabilində bir şey olsa, yəni alaram, sizinlə də çəkib paylaşaram. Qabı da yaxşı yağlayırıq xanımlar, keks yapışmasın deyə. Keksimi göndərirəm sobaya bişməyə. Keksim bişərkən mən burada ola bilsin ki, ruletin xəmirini edərəm, hazırlayaram. Elə də etdim xanımlar. Ruletin xəmirini də hazırladım. Rulətə də 5 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 stəkan bitki yağı kanalımda var. Keksin bişməyə üzrədir. Keksi sobadan götürüb ruleti verəcəm bişməyə. Artıq keksim hazırdır. Çox gözəl bişib. Rəngi də çox gözəldir. Limonun ətri də yayılıb hər tərəfə. Sizlər də bişirin, yeyin, nuş edin. Gördüyünüz kimi xanımlar, heç mikserdən istifadə etmədim, həm keksi, həm ruleti, düz ruleti göstərmədim, yəni çırpıcı vasitəsilə etdim. Mikserdən istifadə etmədim ki, uşağım yatıb, səs olmasın. Çox gözəl alınıb. Gördüyünüz kimi, yəni qabada heç yapışmayıb. Mənim uşaqlarım sevirlər, şirniyyatların çoxunda mən şəkər pudrasından istifadə edirəm. Ancaq bu, yəni rəngi itirməmək üçün, limonun rəngini itirməmək üçün, yəni şəkər pudrası səpmirəm, istifadə etmirəm.
Kameradan elə də görünmür, çox gözəl rəngi var, çox gözəl alınıb. Ruletim də hazırdır xanımlar. Tələsdiyim üçün ruleti göstərmirəm sizə. Bükürəm, saxlayıram bir 10-15 dəqiqə ruleti. Sonra açıram içərisinə. Şaftalı cemi. Sürtdüm xanımlar. Şaftalı cemi də qatı eləmişəm. Yəni, dünənki videoda da göstərdim. Açıq rəngdə də eləmişəm şaftalı cemi. Biraz duru. Ancaq bəzi şirniyyatlarda istifadə etmək üçün qatı edirəm. Qatı etdiyimiz zamanda əlbəttə ki, rəngi dönür, qızarır. Ruleti doğradım, qaba yığdım. Çeksi də doğrayım, yığım. Yemək hazırlayım, balamı durğuzum. Yuxudan oyadım. Çayın da altını yandırdım. Balamı oyadım, sonra onun üçün sosiska, kalbasa, yumurta pişirim. Xanımlar, pişirdim, balam yedi. Maması qurban olar bunun boyuna. Balam, deməli, birlikdə evdən çıxırıq, gedir atasını məzarını ziyarət edə. Özü istədi, xanımlar, bu paltarı geyimi geyməyi. Dedi, atamın məzarına gedirəm. Atam qoy məni bu geyimdə görsün. Allah təala bütün balalar, Allah təala bütün balalar öz nəzərində saxlasın, qorusun. Analar qurban olsun balalarının boyuna. Maması qurban olar buna. Evdən birlikdə çıxırıq xanımlar. Balamla getdik, atasının məzarını ziyarət etdik, balamla ayrıldıq, balam getdi hərbi komissarlığa, xanımlar. Mən də alış-veriş etdim, sonra yol üstü Maştağamola da gəldim. Maştağamolda xanımlar ikinci mərtəbəni göstərdim, orada geyimlər olur. İnşallah bir gün oradan da yəni çəkim edib sizinlə paylaşacağım. Mən daha çox birinci mərtəbəyə gəlirəm. Bakı Story'ə getmədim. Xanımlar, bunlar tavaların, qazanların qapağı, qazanlar üçün olan qapaqlardır. Müxtəlif ölçülərdə, qiymətlər də müxtəlifdir ölçülərinə görə. Balaca çayniklərin, yəni qapaqlarıdır. Yəni hər şey var, maşallah. İndi hər şey var marketlərdə, mollarda hər şey var. Allah Taala ruzumuzu yetirsin. Yəni gəlib ala bilək. Bu qabları mən elə də sevmədim, xanımlar, sadəcə göstərirəm. Yəni, hər kəsin zövqü fərqlidir, ola bilər kimlərsə sevsin. Əslində, formasını bəyəndim, sadəcə rəngini bəyənmədim. Bakı Story'ə getmədim, orada bir xanım var, satıcı xanım, onun nömrəsini götürmüşəm. Xanımla əlaqə saxladım, dedim, bəs yeni qablar falan belə gəlib. Dedi, həftə sonu gələcək, bu həftənin sonu gələcək. Ona görə Bakı Story'ə getmədim, dedim, elə maşdağam ola yol üstü. Girim, baxım. Mən aldığım xanımlar bu ağ boş qabların başqa formaları da gəlib. Keçən dəfə bunları almadım, 2 ədəd qalmışdı. Yenə elə onlar qalıb, yeniləri gəlməyib. Bunları götürmək istəyirəm, çox xoşum gəlir. Sonra xanımlar, bu ölçüdə olanlar var. Bunlara da xoşum gəlir, bunlardan da almaq istəyirəm. Ancaq aldığım zaman mən diqqət edirəm, bu böyük ölçüdə olandı. Diqqət edirəm, altı bəziləri kobud olur, balaca sınıqlar olur. Siz də aldığınız zaman diqqət edin. Mən bir-bir seçib götürürəm. Bu göy boş qablar xanımlar əvvəllər elə xoşum gəlirdi ki, ancaq indi nədənsə elə bil məni vurub, gözümü yorub, ona görə bunlardan istəmirəm. Bilmirəm, nədənsə telefonum bugün çox belə dumanlı çəkir. Bu boş qablara da çox xoşum gəlir. Forması da qəşəngdir.
bu ölçüde olan da var. Hər kəsin zövqünə uyğun olanlar var. Mən bunları nədənsə sevmirəm, xanımlar. Ancaq göstərirəm, ola bilsin, kimlərinsə xoşuna gəlir. Keçən dəfə mən ağ boşqabları aldığım zaman bir xanım yazmışdı ki, mən qırağı belə zərliləri sevirəm, ola bilsin bunları deyir. Ancaq mən nədənsə elə düm ağ istəyirəm. Hər kəsin zövqünə uyğun var. Gənc xanımlar daha çox sevirlər bu cür rəngli boşqabları, qabları. Ona görə göstərirəm, ola bilsin. Bəzi xanımlar yazırlar ki, biz yəni evdən çıxmırıq, bizim üçün maraqlı olur bu cür çəkilişlər, baxırıq, bilirik, harda nə var, neçəyədir. Xanımlar, mən bu qabları çox bəyəndim. Bu qara rəngdə olanları daha çox bəyəndim. Çox gözəldilər. Yaxından daha qəşəngdilər. Kameradan elə də bilinmir. Yəni, qiymətləri də yaxşıdır. Bunu daha çox bəyəndim. Həm böyük ölçüdədir, həm də forması daha gözəldir. Çox qəşəngdir. Bunlar xanımlar nədir? Bunlar deməli şüşə deyillər, ancaq yaxşıdılar. Gündəlik stolun üzərində yəni şirniyyat falan qoyduğumuz zaman belə çox qəşəngdir. Qurumaz da bu cür. Mən çox zaman stres çəkirəm şirniyyatların üzərinə. Bu cür qablar daha yaxşıdır. Düzdür, məndə şüşə də var. Ancaq gündəlik, yəni bu cür qablar daha yaxşıdır. Xanımlar, bu çox gözəldir. Qiymətinə fikir verin, 40 manat. Bəzən xanımlar deyirlər ki, eyni maldır, eyni mal deyil. Xanımlar, bax, məndə olan bundandır. Paşa Bahçənindir 21 manata. Ancaq o bundan deyil. Paşa Bahçənin deyil bu. Unutdum. Ancaq Paşa Bahçənin deyil. Çox gözəl, çox şəffaf, zərif. Görürsünüz, belə baxanda insan elə bilir ki, eynidir. Ancaq eyni iki o qiymətədir. Deməli, hər malın öz qiyməti var keyfiyyətinə görə. Bunlar da çox qəşəngdir. Gənc xanımlar daha çox alırlar belə rəngli qabları. Səhv etmirəmsə baxmadım, ancaq səhv etmirəmsə hər rəngdən iki ədəddir, ya hər rəngdən bir ədəddir. Bu cür xanımlar armudu stəkanın əlbəkisi var, içərisində də limon qabı da var. Çox zərifdir, çox qəşəngdir. 36 manat 40 qəpik. Ancaq mən bunu götürmək istəyirəm, gündəliyə istifadə etməyə xanımlar. Bu da çox yaxşıdır, qəşəngdir.
9 manat 80 qəpiyə. Satıcı xanımdan xahiş etdi mənə kömək etsin. Mən çəkə bilim. Bu qablardan da çox xoşum gəlir xanımlar. Demək olar ki, mən bunları çoxdan görürəm. Keçən ildən bu qabları hər zaman görürəm, çox bəyənirəm. Qiymətləri də yaxşıdır. Həm meyvə qabı, həm güldan, gül qabı, həm konfet qabı, şirniyyat qabı alıb dəstləşdirmək olar. Görünüşlər də çox gözəldir, kameradan elə də bilinmir. Ancaq çox gözəldilər. Xanımlar, burada deməli Maşdağam oldu birinci mərtəbədə. Bir tərəfdə də bu cür dəsmallar, yataq dəstləri, yorğanlar, düşəklər, yastıqlar, pərdələr, böyüdür. Yəni, hər şey var. Bir tərəfdə elektrik avadanlıqları var. Yəni, mən həmin tərəfləri çəkmirəm də. Yəni, nə alıramsa, həmin tərəfi çəkirəm. Sadəcə, indi elə belə çəkdim sizə göstərmək üçün. Bu dəsmalları göstərirəm sizə xanımla, çay dəsmallarını. Bunların rəngi elə də belə baxanda yaxşı deyil, ancaq görürsünüz qiymətini. Çox gözəl materialı var, çox mən bəyəndim, çox. Ancaq bilmədim, bir ədəddir ya iki ədəddir. Bu dəsmalları görürsünüz xanımlar, bunların qiymətinə baxın, onun qiymətinə baxın. Ona görə də hər malın öz qiyməti var. Bəzən bunu hər dəfə təkrar edirəm. Bəzi xanımlar deyir, filan yerdə filan qiymət, ancaq hər malın öz qiyməti var. Eyni mal fərqli ola bilər bir yerlə digər yer arasında. 1 manat, 2 manat fərq ola bilər, 3 manat, 5 manat. Ancaq yaxşı mal, yəni keyfiyyətinə görə də qiymət olur. Xanımlar, bunlar nədir? Bunlar xanımlar yuyunduqdan sonra, yəni duş qəbul etdikdən sonra saçlarına bağlamaq üçün dəsmal materialındandır. Mən 2 ədəd götürürəm. Burada açıqları var, onları göstərirəm sizə. Hər halda bilirsiniz də, bu yuxarı hissəsində düyməsi olur. Başa keçirdikdən sonra uc hissəsini belə fırladıb, yuxarıdan belə gətirib, həmin düyməyə keçirdirik. Sadəcə mən bir əlinə sizə göstərə bilmədim. Xanımlar, mən gəldim, artıq evdəyəm. Bu qablardan keçən dəfə də sizə göstərdim. 2 ədəd qalmışdı, ona görə ala bilməmişdim. Elə həmin 2 ədəd qab yenə qalıb, ancaq mən aldım. Çox xoşuma gəlirdi, ona görə də aldım 2 ədəd. 2 manat 30 qəpik, 4 manat 60 qəpik elədi. Sonra... Keçən fəa aldığım boş qabların bu formasını, balaca ölçüdə bu formasını aldım. Bu da deməli 1 manat 70 qəpiyə. 10 manat 20 qəpik də bu elədi. 10-20, 4-60 da bu elədi. Sonra 5-80 da bunlar elədi xanımlar. Biri 2 manat 90 qəpikdir. Bayaq qeyd etdiyim kimi, biraz öncə qeyd etdiyim kimi, xanımlar yuyunduqları zaman başlarına bağlamaq üçündür. Mən bunlardan istifadə etmişəm. Yəni, bu firmanın deyil də, yəni, ancaq istifadə etmişəm. Çox xoşum gəlirdi. Elə axtarırdım yenisini, tapdım, aldım. Bir də xanımlar, bu stəkan nəlbəkidir, bunu da çox bəyəndim. Bu da 9-80-də. Deməli, 9-80-də. 9-80-də. Çox xoşuma gəldi. Yəni, gündəli istifadə etmək üçün. Bu cür.
Keçən dəfə xanımları mən çaşqan əlbəki almışdım. Ona bənziyir. Ancaq mən onu 13 manat almışdım. Bunu deməli 9.80-da. Hamısına bir yerdə xanımlar 30 manat 40 qəpik verdim. 9.80 bu, 10-20 boş qablar, 4.60 bu 2 qab, 5.80 da bu 2, yəni saça bağlamaq üçün olan dəsmal. Bugünlük bu qədər xanımlar. Videomu sonlandırıram, sizinlə sağollaşıram, yemək hazırlamalıyam, uşağım gələcək. Bu qədər xanımlar, sağ olun, Allah amanında qalın.